2020-ci ilin noyabrın 26-dan işğaldan azad olunmuş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülmüş, 2 nəfər yaralanmış, dekabrın 8-də həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü avadanlıqların quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu həlak olmuş və AZSER şirkətinin əməkdaşları ağır yaralanmışdır. Bu barədə Müdafiə Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin birgə məlumatında bildirilir. Qeyd olunan nəzərə alınaraq Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidməti həmin ərazidə antiterror əməliyyatı keçirmək məcburiyyətində qalıb. Ermənistanın bəzi rəhbər şəxslərinin və erməni kütləvi informasiya vasitələrinin bu kimi hallara görə Rusiya sülh məramlı qüvvələrinə və Azərbaycan tərəfinə qarşı əsassız iddialar irəli sürməsi qəbul edilməzdir. Uşaqlıq illərimin böyük bir hissəsini 1-ci Qarabağ müharibəsi şəhidi Talih Məmmədovun ailəsində keçməsi məndə vətənpərvərlik hissinin daha dərindən aşılanmasına səbəb oldu. Bütün şəhidlərimizin qisasını alacağam. Bu sözləri 2-ci Qarabağ müharibəsinin qazisi Toğrul Zeynalov deyib. Toğrul Zeynalov 1999-cu ildə Ağdam rayonunun Quzanlı qəsəbəsində anadan olub. Vətən müharibəsində Murovdağ yüksəkliyinin alınmasından başlamış Cəbrayıl, Qubadlı, Hadrut, Xocavəndə qədər döyüş yolu keçib. Qazi Toğrul Zeynalov 2-ci Qarabağ müharibəsində şəhid olan Ağdam şəhidlərinin məzarını və şəhidlər xiyabanını ziyarət edib.